Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyici istədim, çəkəm sizə lal ördəklərimi görsədəm. Bax gördüyünüz kimi burada ana lal ördəkdir, 17 dənə də baladır. Bunlar bunun balası deyil, bunun öz balaları bugün çıxdığından hələ yaxşı yeriyəmirdi, bruderdədir. Bunlar başqa anaların balalardır. Görürsünüz, hər boyda var. Burada 3 mi 4 mi cürə ördəklər var, yəni yaşda. Bunları mən deməli seçib ən qəşəklərini, ən gözəllərini özüm üçün saxlamışam. Yəni türk rəngləri bax görürsünüz, beləsi var, türk rəng. Ondan sonra təbii ki, içində ağım yox idi, ağ saxladım. Ondan sonra mirvari rənglər var. Yəni ola bilsin burada yaxşı seçilmiş. Sonra bax görürsünüz, bax burada tünd karişnividir, 2 dənə onları bir abinətim var. Gözəl qardaş o hədiyə elədi 2 dənə. Ondan sonra yəni digər qara rəhləri var, qara var, başaq. Yəni ondan sonra gümüşü, boz, tünd boz rəhlər var. İndi qaranlıqda ola bilsin seçə bilmir. 16 dənə də elə burada 17-dir. 16 dənə də səhv etməyimsə özü çıxardı. Onları hələ ördək artıq durmuşdu, dedim kürtü qaçar, birdən balasızasız. Gecə nə görsünüz, gecə də artıq gətdim, bunlara qatdım və ördək götürdü bunları. İndi 1-2-3 gündən sonra da o balalarını mayalayım, yəni qəşək yemzat verim, özlərinə gəlsinlər. Ondan sonra onları da gecədən bunun altına salacağım, həm bunlara baxsın, həm onlara. Yəni burada artıq 30-dan çox, belə deyərdim, bala olacaqdır. Həmçin bir 10 dənə də digər yekə ördəklərim var. Yekə deyəndə yəni baladır. Boz var içində, ondan sonra qarışnı var. Və 15 dənə də yekə ana. Hər cürü saysaq 50-dən çox bala və balalı analı var. Və çoxunu da satdım. Yəni 200 manatdan çox da satdım. İndi bunları saxlayıram. Təbii ki, bunların erkəyi var, dişisi var. Erkəklərini kəsəcəyəm, dişlərini düşünürəm ki, əgər tünd rənglərini saxlayacağam özümə. Və setkanı da fikrim var, gələcəkdə 3-4 yerə böləm, tünd qırmızıları bir salam, ondan sonra tünd qaraları bir, açıq rəngləri isə bir salam, yəni tünd qaralar bir, tünd qırmızı bir, tünd boz bir və belə ana kimi açıq rəngləri, məsələn ağlı bozlu, ağlı qırmızılı zadı, ağ zadda bir salam ki, çünki ağlar rənglərini biraz açıqladır. İndi görək indi hansı erkək çıxacaq, hansı ki, yəni tünd bozlarım da var. Zor, bax bunlar özü tünd qaradır. Qaranla bozu bir yerə salanda baxacağım da hansı erkəkdir, hansı dişi. Onları bir yəsəndə 50-50 olur, yəni 50% qara çıxır, 50% boz çıxır və çünki bu qaralar görsünüz, bax, başı zahat da qaradır, zil qara, ocaq, zümrüt rəngi. Ona görə onu salacaqam ki, indi bozlarım var, başı bozdu, biləcə sinəsinin altı ağ, onlarla tutuşsun, belə deyərdim, tünd rənglər alınsın. Təbii ki, tünd rənglər, indi burada karişnivi var, o krasnodar sortu deyirlər, tünd karişnivi, bəxt dedim ki, abunətçin payı evdir, onu da aris alacağım. Yəni, tünd rənglər ala bilərəm özümdə, yəni özümdə də var, bax, belə qara var, sonra tünd bonsu da ala bilərəm, belə pis çıxmasın, 10 manatdır, 2-3 dənə alsam 20-30 manat edir, elə bir çox buldu, sadəcə bizim Azərbaycanda azdır cins şeylərdən, yəni tünd rəng, nə bilim, baha ördəyə pul verənlər. Ona görə onu almaqla biləm ki, mən onları sonra gələcəkdə satamayacağam. Bizimkilərə ancaq elə 2 manatlıq, 3 manatlıq ördək lazımdır. Çünki heç kim 10 manat verəsi deyil. Yəni 20 manat verib 2 dənə aldıqlarına, 20 manat verib 10 dənə alarlar. Çünki mən bax bu bozları satanda gördüm də deyim, nə olsun bozdur, fərqi nədir, bir rəngindədir, ay yemək olsun, böyüdüm, saxlayım, yekəldim, yiyib. Ona görə bizdə belə elə şeyə önəm vermirlər və ona görə də yalnız saxlamağa da elə dəyməz. Özün üçün də həvəskarıyam, belə tünd rənglər saxlayacağam, o istəyənlər olanda onlara satmağa, qalanlarını isə adi rəng, adi deyəndə yəni açıq belə rənglər və digər rənglər saxlayıb onları ya ucuz verməyə görə.
Yəni tüt rəhlər baha olduğundan az getdiyindən az saxlayacağam. Çoxunu açıq rəhlər saxlayacağam. Göz ördəti yaxşı götürdü. Digərlərini salmışım öz anaları nəsə heç götürmədi. Vurdular. Vurdular deyəndə yəni elə ördək vuran deyil, sadəcə belə deyərdim də yaxşı baxmırdı öz aləmlərində yivçidən. Bu çox yaxşı götürdü. Yəni beləcə saxlayır. Biraz da istəyirdim qışqıran ördək alam, qatam içinə. Ancaq şu 50-dən çox ördək var. Yəni onlara sabahsız gün yemək çatdırmaq olmayacaq, yem çatdırmaq olmayacaq. Ona görə elə bəsdir. Çünki lal ördək, qışqıran ördəyin əti daha da yaxşı olur kavavazada. Ancaq xeybi yoxdur avcı. Belə deyərdim, imkan yoxdur ki, həm bunlara, həm onlara. Amma istəyirdim bir 20-30 dənə o qışqırandan alım. Neyse, elə bunlar da bəsdir. Belə. Yani akşam akşam da burada belə çəkim. Tam görəsiniz. Görürsünüz balaları. Belə. İçində hər yaşda var, hər aylıq var. Müxtəlif vaxtlarda çıxanlar var. Öyle hamısı suyun qırağında yığışıblar. Bütün batıracaqlar suyu sabaha öyle belə deyərdim. Şey olmuş su bütün batacaq. Yani öyle sabahda gedəsi yerim var. Bir de akşam qayıdacağım deyəm. Ona göre biraz gereği oysa kovam. Şifirini de koyaq. İnşallah gelen videolarımda da çekip size obisi balıklar göstereceğim, lal ördekleri, hemçinin cücelerimi zaten size göstereceğim. Bir de cüceliler azizler, eğer iğne vurmuyorsunuzsa çalışın iğne vurun. Çünkü xəstəlik gəzir, uca artıq gəlir. Bu mayın 20-sindən, daha doğrusu iyulun 20-sindən sonra uca avqustun axırına kimi xəstəliklər, pis-pis xəstəliklər gəzir. Yəni çumanın bir növüdür, nəcizləri yaşıl olur. Cücələri belə deyərdim, qırır. Düz çuma olmur, hardasa 50-dən 10-15-ni sağaltmaq olur. Ancaq o da qırır. Yəni haş vaksin vurmuşsunuzsa vurun, tez qabağını alın. 3 gün oksitetraskin iğnəsi vurun, 3 gündən sonra isə haş vaksinini vurun. Əgər vurmuşsunuzsa. Çünki o çox qabağını alır və belə deyərdim, xəstələnməyə cücələri qoymur. Belə. Bu bir gecədə qalsınlar, ana bala oju daha tamam örgəşəcəklər anaya. Ana da onlara, yo, agresiv ana deyil, yəni belə vuran, çox belə vuran ana deyil. Yeməkdəki maşallah yaxşı yeyirlər. Artıq belə deyərdim, rüt çatdıra bilmirəm. Şəkəri yem verirəm. Belə əziz izləyicilər, hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun. Videolarımıza like qoyun və bizi izləməyi unutmayın. Biz də çalışacağıq ki, hər gün yeni-yeni bir videoyla sizin görüşünüzə gələk. Və bir neçə abunəçim də onu qeyd edirəm ki, xahiş edir ki, gündə video çəkim, yəni hər gün görsədim. Ancaq belə deyərdim, ehtiyac duymuram da, yəni gündə-gündə eyni quşları, eyni
ördəyi, toyuğu, düzəni görməkdən nə zövq alacaqsınız? Daha doğrusu, əgər istəyirsinizsə, çəkə bilərəm hər gün. Çünki deyirlər, xarici ölkələrdə elədir, siz də elə çəkin, gündə çəkin görsədin. Gündə də olmasa gün aşırı çəkərəm. Ancaq mən fikirləşirəm ki, heç olmasa bir faydalı məsləhətlərlə gələk. Belə, nəysə izləyicilər. Yenə də hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videomuza like qoyun və bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.